Baxın uşaqlar, yoldaşlar, qardaşlar. Bura Laçın ərazisidir. Laçının Xoruzlu Bayandur kəndi istiqamətindəyik biz. Baxın minalara baxın. Bizimkilər sağ olsunlar. Mina təmizləyənlər, Anama şirkəti və yaxud da ki başqa min mühəndisin uşaqları bax bu minaları bavdə beləzənə şey eləyib. Yığıblar hələ o tərəfdə də var. Mən düzdür o tərəfdən çəkmirəm. Burası sadəcə Anama